وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. وعليكم السلام ورحمة الله وبركاته. Ümumiyyətlə, yəni burada bir məsələlər var da. Musiqi adətən alətlərlə olur. Bu konkret qatı haramdır. Qinəyə gəlincə isə qinə bu müğənni, yəni ağzından, boğazlarına səslər çıxardır və istəyir ki, onunla bədəni elə bil hərəkətə gətirsin. Buna gəlincə bu da haramdır. Və buna da dəlillər var. Dəlillər necə ki, Allah Subhanahu taala Quranda vasitəsiz mən istata atəm bir sotik şeytana yəni izin verir ki, onlardan bacardığı yerindən oynat. Bu barədə sahabələrin çilər ki, bu Abdullah ibn Məsudun rivayət olunur, səhv eləmirəmsə, musiqidir. Həmçinin la yaşadun əllədin la yaşadun zura və izə marru bil lağv marru kirama və əllədin la yaşadun zura və izə marru bil lağv marru kirama. Furqan surəsində bu barədə deyiblər ki, alimlərdən sahabilərdən rivayət olunub ki, bunda musiqi olduğunu deyiblər. Musiqi həmçinin qinə. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin sonra Ayşə rəziyallahının dövründə Ayşə rəziyallaha bir qadının, yəni qızla sünnət olunur. Və sünnət uşaqların əylənməsi üçün, biraz rahatlaşması üçün Ayşə rəziyallaha evdə olmayanda ora bir qadını çağırırlar və o qadın gəlir və uzun saçlı bir qadın olur və uşaqları yəni ağzından çıxartdığı səsdən qinə ilə onları əyləndirməyə çalışır və həmçində başını tərpədir. Yəni qadınlar necə məsəl üçün indi Allah uzaq eləsin, yəni oynayanda, oxuyanda necə başlarını tərpədirlər. Bu formada da məlum məsələdir. Və o formada eləyəndə Ayşə rəziyallahu anha bunu görəndə onu şeytan adlandırır və evdən qovur. Və bunlar dəlildir ki, bəli, qinə də haramdır. Lakin o ki qaldı yəni indiki zamanda çıxmış bəzi naşidalara gəlincə, əgər naşida doğrudan da din barəsindədir, şeir formasındadır belə və hətta misal üçün gözəl yəni əqidə kitablarını indi naşida formasında oxuyurlar bu formada. Yəni burada inşallah problem olmamalıdır. Baxmaraq ki, bəzi alimlər bunu məkruh görüb, çünki Qurandan uzaqlaşdırır bu. Lakin bir məsələ var. İndi hal-hazırda bəzi görsən ki, naşidalar var. Onların arxa fonunda insan səsləri var, insan səsləri. Boğazdan çıxardırlar və bu sanki musiqini xatırladır. Hətta yəni diqqətlə qulaq asmasan sənə elə gəlir ki, bu musiqidir. Yəni boğazdan müəyyən səslər çıxardırlar, hüzünləndirici bu cür səslər çıxardırlar və o səslərdə heç bir söz, heç nə yoxdur. Heç bir, hətta bəzi sözlər olsa da onu sanki ritm tutmaq üçün edirlər. Və bu barədə də alimlər deyir ki, bunlar da qinənin hökmündədir. Hətta deyir ki, bunlar yəni musiqinin hökmündədir. Çünki onların məqsədi o musiqidə hasil olan o səsi çıxartmaqdır. Bunlarsız olarsa və yəni gözəl avazla oxunlarsa, deyirlər ki, problem yoxdur. Məsələn, İmam Şatibi rahimehullah hətta bu gözəl avazın oxumağı gətirir. Gözəl avazın oxumağı gətirir. İhtisam əsərində bu naşida məsələsində sufilərə rədd verəndə orada gətirir ki, o yəni ərəblərdə deyir belə olmayıbdı. Bu cür səs forması, yəni gözəl avazla indiki kimi onların dövründə kimi oxuma olmayıbdı. Lakin Şeyx Məşhur onun təliqində deyir ki, yox, əksinə deyir, ərəblərdə bu daim olubdu və ərəblər bunu daim bu formada oxuyublar. Yəni onların şeir formalarında bu səslə oxumağı, yəni deyir ki, bunlarda olubdu. Və ümumən bu cür şeir forması olarsa, inşallah əlavə səslər olmasa orada və gözəl yəni din Allah Subhanahu taala tövhidə çağırır, sünnəyə çağırır belə şeylər olarsa heç nə olmaz. Yəni Allah əlim qulaq asmasında bir o qədər böyük problem yoxdur. Lakin ümumən nəsihət eləmirik. Çünki xüsusilə də ərəb dilini bilməyənlərə, ərəb dilini bilməyən qardaşlara bunu xüsusilə də nəsihət eləmirik. Məsələn, ərəb dilini bilənlərə
bu əzbərləmək üçün, ondan təsirlənib tez əzbərləmək üçün və s. kömək eləyir. Yəni qulaq asdıqca kömək eləyir, amma o formada elə o həmin avazla da götürürsən. Necə ki, Qurana qulaq asan və mənasını da tutursan, başa düşürsən. Amma ərəb dilini bilməyən üçün bu sadəcə qəlbi hərəkətə gətirməkdir. Və meyar nədir, qardaşlar? Necə ki, İmam Şatibi gətirir. Orada əsas məsələni gətirir və orada bölür. Deyir ki, bu cür məsələlərdə iki şey var. Bir nəfsi hərəkətə gətirən, bir də qəlbi hərəkətə gətirən. Nəfsi, yəni cəsədi hərəkətə gətirən. O cəsədi hərəkətə gətirən hissəsi deyir haramdır, olmaz. Lakin deyir o qəlbi hərəkətə gətirən, yəni mənalarla, yəni deyir mənəvi təsiri var və hissi təsiri var. Mənəvi təsir olan hissəsi deyir icazəlidir, lakin hissi təsir olan hissəsi isə deyir icazəli deyil. Və ona görə bu meyarı götürək qardaşlar. Əgər bu cür şeylərdən özünə bax, görürsən ki, mənəvi, yox, hissi təsir isə onda uzaqlaş, fərqi yoxdur. Hətta ümumən haram olmayan növə daxil olursa, görsən ki, sən orada heç bir məna götürmürsən, ancaq sənə hissi təsir göstərir, onda qardaş bundan uzaq durmağı məsləhət görür. Çünki sən buna artıq nə edirsən, musiqinin yerində qulaq asırsan və ondan ritm tutursan. Yəni, hissi təsir ritm tutmaqdır. Aydındır. Lakin əgər mənəvi təsir varsa, yəni dili bilirsənsə və mənəvi təsir götürə biləcəksənsə, onda inşallah olar, lakin deyirik ki, Quran, əgər bu cür mənəvi təsir istəyirsənsə, Qurandan daha çox faydalan, Qurandan səni eləməz. Yəni, Qurandan insanı uzaq tutan hər bir şey insanın əleyhinədir, qardaş. Və Allah daha yaxşı bilir. İnşallah ki, sualda cavab, yəni, hasil oldu. Sallallahu aleyhi ve sellem.